Belə deyim, mən keçən il yeni ildə əsgərlikdə olmuşdum. Mən keçən il keçirə bilməmişdim. Bu il demək olar ki, birinci yeni ilimdir. İnşallah Göyçay rayonundanam. Mən Göyçayda keçirmək fikrim var. 2025 mənim üçün qəşəng il oldu, uğurlu il oldu. Yəni deyə bilərəm ki, bir çox nailiyyətlər əldə elədim. İnşallah 2026-dan da yaxşı gözləntilərim var. Görək qismətdə varsa yaxşı olur inşallah. Yeni il elə doğma şəhərimizdə ailəmizlə birlikdə keçirəcəyik. Çox şükürlər olsun ki, Qarabağımız azaddır. Prezidentimizin rəhbərliyi ilə, ordumuzun köməkliyi ilə azad eləmişik. Sərbəst, xoşbəxt insanlarıq biz. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə şəfa versin. Azərbaycan bütövdür. Bundan gözəl daha nə lazımdır bizə? Çox şükür bu günümüz, bu ilimiz gözəl keçdi. Yeni ili həmişə kimi Azərbaycanda keçirəcəyik. Yeni il gözəldir, həmişə kimi atmosfer öz yerində, gözəldir. Yeni stendlər var, onlarla maraqlıdır. Yeni ildən arzumuz daha gözəl il. Yəni ən əsası da qar gözləyirik. Ən çox istədiyimiz qardır. 2025-ci ildə mənim həyatımda çox dəyişikliklər olub, amma dəyişikliklər mənə qalsa daha gözəldir. 2026-nın da bizə xoş gözəlliklər bəxş eləyəcəyinə inanıram. Mənə də, sizə də. 25-ci ili mən şeydə keçirdim, hərbidə. 26-cı ildən çox qəşəng gözləntilərim var, çünki çox gözəl işlərim, planlarım var. Onları gələndən sonra inşallah hamısını bir-bir reallaşdıracağam. 2026-nı mən fərqli olaraq əsgərlikdə keçirəcəm. 2025-i çox şükür yaxşı başa vurduq. İnşallah ki, arzu edirik ki, 2026 daha da yaxşı gəlsin, ötən illərdən daha da yaxşı gəlsin. Planlarımız çoxdur. Allah deyən məsləhətdir. Yəni əsasən evdə olacağam, imtahana hazırlaşıram. Ən böyük arzum da instituta qəbul olmaqdır. Yeni ili ən yaxşı keçirmək elə öz ailəmizin əhatəsindədir. Nəvələrimlə, övladlarımla birlikdə keçirməyi xoşlayırıq öz evimizdə. Bəlkə də rayona da gedə bilərik, Zaqatalaya. Amma ki bu il yeni il xoş arzularla istəyirik gəlsin. Övladlarımıza can sağlığı, işlərinə nailiyyətlər, nəvələrimə də uğurlar hamısını arzulayıram. Yeni il onlar üçün ancaq xoş xəbərlər gətirsin. İl hər halda pis il deyil idi, yaxşı il idi. Amma istəyirəm ki, gələn il bu ildən də yaxşı olsun.